Səbail rayonu Seyran Məmmədov küçəsi ev 22-də yaşayan Ağdam rayonu qaçqını Əsgərovlar ailəsinin durumu olduqca acınacaqlıdır. Müsahibimiz Tamara xanım deyir ki, 1992-ci ildən bu mənzildə 3 ailə birgə yaşayır. Mənzil isə cəmi bir otaqdan ibarətdir. Tamara xanım bildirdi ki, ailəsinin həm maddi durumu pisdir, həm də ailə üzvlərinin fiziki vəziyyəti ağırdır. Ailədə yeganə işləyən şəxs Tamara xanımdır. Müsahibimiz evlə bağlı Qaçqın Koma müraciət etsə də heç bir nəticə əldə etməyib. Seyran Məmmədov küçəsi, 16-cı mərtəbə, ev 22. Neçə ildir burada məskunlaşmışsınız? 92-dən burada yaşayırıq biz. 3 ailə yaşayırıq. 5 dənə uşaqdır. Yoldaşıqdır özünə. 3 ailə bir dənə otaqda yaşayırıq. Çox acınacaqlı. Özünüzdə baxırsınız, görürsünüz. Xahiş edirəm Rövşən müəllimin qəbulu neçə dəfələrlə... Rövşən müəllim kimdir? Harada işləyir? Qaçqın Komda. O, bizim neçə dəfələrlə mən onun qəbuluna düşə bilməmişəm. Ərzələri yazmışam. Ərzələrin cavabı gəlməyib. Gəlib baxış olubdur icra hikmədinə. Heç bir şey təvqir görmüyüblər. Nə deyiblər sizə? Hə, baxılacaq, elə belə də qalıbdır. Baxış edir, çıxıb gedir. Hansı rayon icra hikməti? Səbay rayonu. Konkret kimlər deyib bu məlumatları sizə verib? Məlumatı mən ərzələrim daha doğrusu çox yer elə yazmışam. Hər yana, məsəl üçün, orada cavabın, məsəl üçün, elə belə də qalıbdır deyə, yəni, kömək gözləmək, müraciətim çox olur. Sizə konkret nə cavab verirlər rayon icra hakimiyyətinin? Heç nə, yaxşı olacaq, arxain olun, bu sözlər deyilirdi. Nərhat olmayın. Siz də nərhat baxırsınız qapıya, ondan sonra hər şeyə baxırsınız, görürsünüz, vəziyyəti görürsünüz. Sizin kimi başqa ailələrdə var bu vəziyyətdə yaşayan, yoxsa tək? Var. Təxminən neçə ailə məskunlaşıb? Burada çoxdurlar, yəni onlar bizim kimi deyərəm acılacaq vəziyyətdədirlər, amma onlar bizim kimi çox deyirlər də, bizdə problem var ki, 3 ailə bir yerdəyik. Biz 9 nəfərik, bir otaqda. Yoldaşım infak keçirib, xəstədir, indi hal-hazırda xəstəxanadadır, həkimə gedibdir, indi gəlib çatdıra bilmədi bura. Yəni iş qüvvəsi yoxdur, ailədə işləyən bir dənə mənəm. Gecə günüz mən Kasperin hospitalda işləyirəm, gecə günüz. Mən işləyirik, evdə olmuram. Sonuncu dəfə hara müraciət etmişsiniz? Hər yana. Prezident aparatına demişəm, ona icra hakimiyyətinə demişəm. Nə bilim, yazmadığım, telegrama vurduğum prezidentə çox yaddaşım o qədər şeydir ki, fikriyəm, çatdıra bilmirəm sizə. Yəni ki, məktubların cavabı qalıbdır belə, heç bir köməkdarlıq eləməyibdilər. Yəni, orada xəstə uşağım, balaca iflis, gördünüz, o uşaq xəstədir. Mən onun müalicələsini ilətdirə bilmirəm. Yoldaşım müalicəsini ilətdirə bilmirəm. Özüm gecə günüz də işləyirəm, çatdıra bilmirəm, yəni, o uşaqlarım tuzda. Sonda onu da xatırladaq ki, Kanal 13 videoda səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.